Açıldı cennet kapısı. Lal gövherdir yapısı. Tildən incədir körpüsü. Keçə bilən gəlsin bəri. Mən xocama qul olmuşam. Ustaddan öyüd almışam. Mən qanadı bağlanmışam. Çözə bilən gəlsin bəri. Pir Sultan Abdalam həmən. Dağları bürüdü duman. İşte İncil, işte Kur'an. Seçə bilən gəlsin bəri. Ləli gövhərdir yükümüz. Çözə bilən gəlsin bəri. Seçə bilən gəlsin bəri. Bizdən, könlümüzdən keçə bilən gəlsin bəri. Gəlsin bəri. Yaman çətinimi sənsiz yaşamam. Yaman çətinimi sənsiz yaşamam. Könlüm gecə gündüz ağlar qayıt gəl. Sevənim bir gündə yüz gələndirir. Seveni bir günde yüz yalandırır. Yarsın ötüp keçen çağlar kayıt gel. Demek geçen keçim olan olundu. Demek geçen keçim olan olundu. Bak dolu boşanan bir de sen gidelim sarandı solundu. Sen gidelim sarandı solundu. Gün açmaz bahçalar bağlar kayıp. Hazretim gerbimin sarayını sökür. Könlüm haray çekir, gözüm dökür. Hazretim gerbimin sarayını sökür. Könlüm haray çekir, gözüm yaş dökür. Füzayan vətəndə qəlbli çekir. Qürbətə dönülür. Gel aman ay aman, aman aman, aman ay da dibi zade.
Güzel, güzel. Teşekkür ederim Şemsi Mellim. Var olun. Olmaz olmaz değilsen Vahit Mellim. Bir güzel retro mahniyle, bir güzel halk musikimizle başladık verilişimizi. Her vaktiniz hayır olsun değerli izleyicilerimiz. Allah rahmet eylesin. Hüseyin Arif deyirdi, harda gözlerin açtın dünyaya, kaynayıp karıştın elə obaya, harda könül verdin torpağa, suya, ora vətəndir. Harda dağa köçdün, arana köçdün, yağışda islanıb buzda sürüşdün, harda bir gözəlin eşkinə düşdün, ora vətəndir. Harda bir yurt salıb bir yuva tikdin, həyətdə bir ocaq, bir çiçək əkdin, harda oğul nazı, qız nazı çəkdin, ora vətəndir. Bura vətəndir. Bəli, biz elə vətən torpağında cəm olmuşuq. Vətənin bu gününə, sabahına, bizi gözləyən ən böyük uğurlara, bu vətənimizdə bugün bütün dünyanın gözünü dikdiyi şərəfli bir yola, izə, yəni ölkəmizin, vətənimizin başladığı o məqamlara ki, artıq biz qədəm qoyuruq. Bax, onun üçün cəm olduq hər birimiz. Vətənin başında, vətən torpağında, vətən ilə buradır. Buradan başlanır vətən. Musiqimizdən başlanır, sazımızdan, sözümüzdən başlanır vətən. Bu axarla gələn qonaqlarımızı sizə təqdim edim. İlk musiqini yetirən bizə Şəmsi müəllim Kəlbəcərli idi. Və digər qonağımız isə Təbrizdən gələn aşığımız İsa Qaraxanlı. Və musiqi heyətimiz hər zaman yolunu gözlədiyimiz o qarmonun şirmayı dillərində bizi də dilləndirib o musiqilərin axarında aparan Vahid müəllim Tağıyev başçılığı ilə gitarada Mahir Əşrəfoğlu, sintizatorda Rəşad Rızayev, zərbdə Zahid Sadıqov. Bugün musiqili qonaqlarımız bunlar və bu heyətin iştirakınla nələri yetirə biləcəyik, yükümüz nə olacaq, vahəmizliyək, sözü qonaqlara ötürüm. Xoş gəlmişsiniz. Çox sağ olun, varam. Buyurun. Şeyh hanım, əvvəla bütün bizə baxan tamaşaçıların hamısını salamlayıram. Eləcə də burada oturub bizdən sənət işlədən sənətçilərimizə sağ ol deyirəm, qulaq asanlara da. Musiqi bu aləmi belədir də, mən şəxsən ayrıla bilmirəm bu sənətdən. Allah bütün sənətkarlara can sağlığı versin, ə, elimizdə toy olsun, bayram olsun, ə, şənliklər olsun. Ə, mən arzu edirəm ki, bütün musiqiçilər o şənliklərin hamısında iştirak eləsin və kənardan, İrandan bizə qonaq gəlib, bizim
Gözümün, bəli. Gözümün üstə yeri var. Biz də arzu edirik ki, şəxsən İrana gedəndə bizim dostlarımız bizi bax bəli belə var. Biri də artıq qarşılıqlı qəbul eləsin bizi. Biz arzu edirik ki, həmişə xalqımızda toy olsun, bayram olsun. Sağ olun, çox sağ olun. Allah sizin sağlasın. Təşəkkür sizə. Buyurun İsa Qaraxanlım. Siz ustadlar yolu görmüş aşıqlardansınız. Ustadlar necə salamlayar? Aşıqlar necə salamlayar? Sazla salamlayır, şeirlə salamlayır. Bilmərik biz yolu siz bilərsiniz. Birinci sözünlə, ikinci sazla daha yaxşı olsun. Birinci tarıdan söz gəlir təbii. Bəli, ikinci də söz. Mən əvvəla hamızı salamlayıram. Bütün musiqi heyətini, rəhbəriyyətə, sizə dönə-dönə dərin təşəkkürümü bildirirəm. Buna görə ki, həmişə bizləri sazı sazına, sözü sözünə, qardaşları bax indi ağsaqqalımız demişkən, elə vətən buradır ki, biz görüşürük. Yəni şirinlik də burdadır, söz də burdadır, ləzzət də burdadır. Ona görə mən sizə çox təşəkkür edirəm ki, bizi qonaq kimi yox, bəlkə bir həmyerli kimi, bəlkə bir nə bilim, bir doğma kimi dəvət edirsiniz. Ona görə sizə xüsusi təşəkkür edirəm. Seyx xanım, mən də sizə öz dərin təşəkkürümü bildirirəm ki, bizi də belə gözəl sənətkarlarla bahəm dəvət etmişsiniz. Allah bu verilişi uğurlu eləsin, daha da böyük sədlər açsın və bunun bariz nümunəsidir ki, qardaşımız İrandan dəvət alıb bu verilişə. Çox bahamlı veriliş olduğuna görə yəqin ki, dəvət alıb. Bu verilişə uzun ömür arzularım və efir vasitəsilə bizi izləyən tamaşaçılar da salamlayıram. Çox sağ olun. O talib, bu talib üçün ellərimizi, obalarımızı, Türk dünyasını, Turan elini salamlayırıq. Bəli, bizim verilişimiz təkcə region üçün deyil, bütün dünya üçündür. Və biz də sizin könlünüzdən, o barmaqlarınızdan süzülüb gələn nə varsa, onu bütün dünyaya yetiririk. Bizi dünyada izləyən bütün soydaşlarımıza yetiririk. Bizim borcumuzdur ki, musiqimizi, sazımızı, milli dəyərlərimizi şərəflə qoruyaq və onu ustalıqla, peşəkarlıqla ötürək bizi izləyənlərə. Bu bizim borcumuzdur. Bu dəm sazımız dillənsin, bizim ustadımızın müşayiətinlə, yəni Vahid müəllimin müşayiətinlə baxaq görək bir o tayla bu tayın bir birləşməsi nə yaradır bu sazda. Gəlsin. Səy xanım, Kəlbəcərli gözəl xanəndəmiz oxudu. İstərdim elə Kəlbəcər aləminə, oranın şairlərindən oxuyum. Meyit xanım bir şeiri var, deyir ki, hər yetən çiynində gəzdirə bilməz, dünyanın cəfası telli sazdadır. O taylı bu taylı Azərbaycanın könüllər nəvası telli sazdadır. Bu gümüş tellərdə nələr var nələr, ağladan gözünün yaşını silər. Kəlbəcərli Mehdi xanı ayırlar, onun da dərmanı telli sazdadır. Arzu edirəm, hamımızın arzımız da, sevincimiz də, dərdimiz də, azarımız da hamısı telli sazından başlasın. Deyir Koroğlu həməşə düşmanın üstünə gedəndə birinci silahı sözü idi, sazı idi, ikinci qılıncı idi. Bəlkə elə Koroğlunun adı ilə deyir ki, Nigar xanımla Koroğlu oturur hündür bir qayanın üstündə, dəlilər sağ solunda, kefinin o şeştangi vaxtı öz-özünə fikirləşir. Deyir, ay Nigar xanım, bizə bundan artıq daha nə ola bilər? Bütün dəlilər bizdə, sevinci bizdə, hər şey bizdə. Baxırlar ki, aralıdan toz dumana qarışıb. Deyir, Nigar xanım, bu nə ola bilər? Orada deyir, əl elə, Aşıq İsa Qaraxanlı, sazını götürsün, gəlsin görə o gələn kimdir tərəfindən. Biz deyə sizə bir can sağlayın. Ərz eləyin, biz dinləyək.
Teşekkür var oğlum. Bu gelen Eyvaz, bu gelen. Bu gelen ise Qaraxallı bu gelen. Təbrizdən geldi. Gelenin de yükü saz oldu, söz oldu. Bir güzel ovqat bize yetirdi. Teşekkür ederim İsa Qaraxanlı size.
sərdim, halalın olsun. Könül nədir ruhumu verdim, halalın olsun. Həyat uzaq nağılmı, könül qapım bağlımı, aparanda ağlımı gördüm, halalım olsun. Baxışların nə aldı, nə verdisəm nə aldı, nə verdimsə halaldı. Dərdim halalın olsun, dərdim halalın olsun, halalın olsun. Hamı çatxur almayan gətir elindən, bir cəmənəm yarə, bu qəm selində, bu qəm selində. Hamı çatxur almayan gətir elindən, bir cəmənəm yarə, bu qəm selində. Bir tane daşkınım zeli günde, ahı kara sana şikayetim var, elden edeleyim, elden edeleyim, yalanlamayım. Hesret ile ulanırma seni ben, ulanırım, sensiz gelip beni ben. Hesret ile ulanırma seni ben, ulanırım. Sensiz garip garibim, oylanarım yollara, yol uzun ömür kısa. Seni yarayım gazan, kafmayır batı yazan. Sen, sana, sana gemerim, sana kurban gözlerim. Kumal dağlar gözlerim, gemerim can gemerim. Məlim, bu gözəl musiqilərin axarında deyirəm, davam eləyək. Bəlkə elə məqamıdır, sizin özünüzdən bir sola ifa da alaq. Mənə şeir həmkarlığı eləyəcəksiniz, bilmirəm. Ya şeiriniz gəlsin, ya qarmondan sola ifanız gəlsin. Necə bilirsiniz, hansı gəlsin? Bir gözəl ifa eləyərəm, çəxanım. Gəlsin bir sola ifamız onda. Aha. Thank you.
Eşk olsun, eşk olsun, var olun. Teşekkür ediyorum.
Vahit müəllim, bir dincəlin arada, bu mikrofona zəhmət olmasa buyurun, görə bir. Bu rəqsin adı nə idi? Rəqsi rəhmətli Aslan İlyasov bu rəqsi. O... Aslanı rəqsi? Yox. Öz adınla qoyur? Yox, həyat rəqsi. Həyat rəqsi. Hə, biz də valla az çox indi nə bilim. Bacardığınızdan ifa edin. Bacardığımızdan ifa edin. Bizi yola verirsiniz, yoxsa biz sizi yola veririk. Yox, valla. Vahid müəllim, gəlin belə deyək. Adətdir, hansı sənətkar özünü tərifləyirsə. Deməli o sənətkar. Hə, bir ki, onda bir şey yoxdur. Təbii, biz sizin sənətinizə bələdik. Vahid müəllim, Tarih bütün yaratdığı nələri yaradıbsa, hər şeyi eşq üzərində yaradıb. Bəli. Və eşq olmasa, varlıq bitir əfsanədir, deyirdi şairlərimiz. O qədər eşqlə çalırsınız ki bu aləti. Hardandır bax bu sizə, sizdə bax bu alətə yanğı, eşq, sevgi. Ümumilikdə neçə alətdə çala bilirsiniz və bax bu alətə olan sevginizə biraz ana danışın görək bu hardan yaranır. Şəh xanım, mən bu sənəti lap çoxdan uşaq vaxtımdan öyrənmişəm. Belə götürəndə mən qabaq bu nağara ritmi məsələsində mən qabaq nağara da çalınmışam ki, mən çünki bu bizim instrumentlər belədir. Kim ki ritmi bilirsə, kim ki oxumağı bilirsə, onun sənəti biraz da daha da irəli gedir. O vaxtlarda mən uşaq vaxtı nağara da çalırdım belə. Özüm də oxuyurdum, yaxşı səsim vardı. Sonralar mən səsim zadım batdı. Amma gözəl oxumaqlarım vardı. Mən oxumağı indi də yaxşı bilirəm. Məsələn, nə oxuyarsın? Məsələn, mən səsdən oxuyaram. Nəyi? Oxuyaram da, məsələn. Nəyi, məsələn, bax, Mahir müəllim müşahidə eləsin. Mən mikrofonu tutum, siz oxuyun. Məsələn, elə mən belə danışım. Verin o mikrofonu, zəhmət olmasa. Bax, mən mikrofonla bu kişinin bir səsini yoxlayaq. Görək, bu nə oxuyur ki, biz bilməmişik indiyə nə qədər. Mahir müəllim, zəhmət olmasa bir bunun kökünü tutun, görək nə köküdür. Bu dağlardan yayan maral gələr. Eşk olsun sizə. Hə, yox, oxuyan da olsun. İndi mən sadəcə mən bildim ki, qarmona yanğı aşıqsa gördünüz hardan gəlir. Bəli. Və bir şey də Çiçək xanım, icazəsinlə mən deyim. Buyurun. Mən bu günləri özüm üçün, saz üçün sırf aşıq havaları hazırlamışdım. Bəli, fikri sizdə dəyişdim. Burada gəldim, dəyişdim nədir? Bütün fikirləşdim ki, ya bu kişini, bu ustadı, bu gözəl insanı Allah bizə baş balası yolladı bugünkü veriliş üçün. Ya da bu nətər mənim, məsəl üçün, özümün hazırladığım, içimin o daxilimin... Repertuarınızı yadınızda çaldı. Hamısını dəyişdirdi, təmiz, axır dedim ki, qadan alım, siz nə ürəyiz istəyirsiniz, çalın mənə oxuyun. Yəni o qədər gözəl qarmağım, o qədər sevgi ilə, bəli, belə lazımdır. Allah Teala sizə uzun ömür versin. O ustadlar deyirdi ki, yəni müşahidçi var ki, xanəndən oxudur. Xanəndə var ki, müşahidçini arxasınca aparır da. İndi siz adətən xanəndən oxuda bilən müşahidçilərdənsiniz. Mənim çox tələbələrim var. Oxumağı niyə tərk etdiniz? Səsiniz... Mənim oxumağım, mən deyirəm də, mən cavan vaxtından səsim batdı. Mən çox gözəl oxuyurdum. Mən Ramiz Hacıyev vardı o vaxt oxuyan. Bəli. Bax, onun elə bil oxumaqlarını mən elə gözəl oxuyurdum. Mən Ayçi Şəhmanı soxuyurdum. Bəli. Allaha and olsun, elə bilirdin ki, Ramiz Hacıyevdir oxuyur. Pə
perde arkasında ben okusaydım, deyirdiler Ramiz Hacıyev okuyor. Şemsi Kərbəcəli deyir ki, ben Açıçək mahnısını okuyacağım. Ancak bilmirik, indi sizi qani eləyəcək. Yok, eləyər, eləyər. Şemsi de maşallah cavandır, güzel okuyur, hala bunların geleceği var. Hala bunlar sənətdə çok... Aşırımlar aşmalıdır. Aşırda hansını sınağa çeker? Aşırı sınağa çeker yoksa Şemsi Kərbəcəli? Bunların elə ikisi de benim için eğilir. Hansı ürəkli durumu ortalığa çıksa onların... Aşırı ise özünün her bir şey... Hansı çok... ortalığa çıksa bunlar müşahat edəcək. Her bir şey deyir ki, aşırı ise deyir, benim korkum yoktu meydandan. Mesela ben... Bu meydan bu şeytan. Gelsin. Come on!
qoxmaz çayını qoyaq olacaq. Onsuz da bu sevgi boyat olacaq. Gördün imdaş dünya, yalan mı getti? Gördün imdaş dünya, yalan mı getti? Sağ olun Aşıq İsa, teşekkür edirik. Vahid müəllim, deməli bu hava oldu Kərəm gözələməsi. Bəli, siz deyən kimi Kərəm havalarında gözəlləşdirdiyi Aşıq İsa'nın oxuduğu şeir, gördüyünüz bu bəndənin şeiridir, Çiçək xanımın şeiridir. Nədən vurğulayıram? Mən özümü reklam eləməyə adətən sevmərəm. Deyir Çiçək xanım, sənin bu şeirini Təbrizdə oxuyanda səndən elə ki gileyim olur, şikayətim olur. Mənim qəlbimə dəyirsən. Onu da deyir, elə yanığı ilə oxuyuram, elə yanığı ilə oxuyuram bu şeiri. İndi bilmirəm, biraz könlünü almışam, nəsə o yanığı ilə oxumadı. Ancaq hər nəsə yetirdi, təşəkkür eləyirik. Aşıq isə, alma bizim yerdə, nar bizim yerdə, könlün nə istəsə var bizim yerdə dedin. Yəni, Təbrizlə bağladın. Təbriz ellərində nə var, nə yox. Azərbaycana dönəndə kirədə qalırsınız. Toyuq cücə saxlaya bilirsiniz. İşləriniz necə gedir? Yaxşıdır, şükür olsun Allaha. Mən həməşə demişəm, yenə də deyirəm. İstəyir Azərbaycanın hansı bir coşəsi olsun. Əgər orada saz var, musiqi var. Yəni, sözsüz mən orada belə canınla başınla orada olmalıyam. Ona görə mən özüm də həm işə gələndə çox iştahla, çox maraqla gəlirəm sizin verilişinizə. Təşəkkür edirəm və bizim verilişin ən çox yəni, izləyicilərindən birisiniz, tamaşaçılarımızdan birisiniz, həm də verilişimizə vaxtaşır qonaq olan gözəl aşıqlarımızdan birisiniz. Siz bizim verilişə dönəndə müəyyən repertuarla dönürsünüz ki, bu havaları məsələn yetirəcəm, tutaq ki, Naxçıvanını oxumamışam, Dilqəmi oxumamışam, başqa havalarla gəlir. Ancaq repertuar gəlir, burada dəyişir. Ovqatın axarında gedir. Mənə də sual verəndə Çiçək xanım, verilişin mövzusu nədir? Mən deyirəm ki, verilişin içində tutacaq. O verilişin mövzusu nədir? İmumilikdə siz bizim verilişə gələndə tutaq ki, o repertuar hazırlayırsınızsa, burada dəyişdirirsinizsa əgər o repertuar. Bax, bu dəm, bu məqam. Yetirmək istədiyiniz olur mu ki, bir muğam axarında da nəyəsə yetirəsiniz, bir xalq mahnısı axarında da nəyə yetirəsiniz? Buyurun. Gözəl olar. Çiçək xanım, mən toya da, hətta müsabiqiyə mən şirkət eləmişəm. Yəni, 3 dəfə mən orada məqam gətirmişəm. Təbii ki, birinci yeri, ikinci yeri və ulduz seçilmişəm orada. Söhbət o reklam baxarı ilə demirəm. Oranın özündə də mən Allah and olsun, bax, hazırladığım bir ay, ay yarım üstündə zəhmət çəkdiyim hava bir anlığa səhnəyə, senə çıxanda demişəm ki, indi nə olub olsun, ey, onsuz da saz əlimdədir, də sözdə dilimdədir, gəl elə bu havanı qoy. Görürsən, o heyətlərdən də xahiş eləmişəm ki, mən yəni indi qəbul eləyərlər, eləməyərlər, demişəm, hazırladığım, hətta qabaqcan səsimizi də yazdırıb veririk. Demişəm, bax, bu havaydı, amma bilmirəm nədənsə buranın hava-havası mənim oxuduğumu dəyişdi. O cümlədən də bu, siz bunun canlı şahidiniz. Mən həməşə bilmirəm, bəlkə də buranın özündə nəsə var. Mən həməşə, bax, hazırlamışdım, elə sizin, tutaq ki, sizin o, oxuduğum şeiri mən Naxçıvanıya oxumuşdum. Vallahi, gün gəldi. Günahı vaxt mənim boynum, Kərəm gözələməsi dedi, mən dəyişdirməyəcəm. Ona görə... Yəni, bəlkə elə bunun özündə öz gözəlliyi var. Mən ona bir dəfə özümə söz vermişəm ki, heç bir havanı hazırlamayacağım. Elə gedərəm, indi orada vaxt nə çatar. Mənə o payıma düşən nə olar, onu oxuyaram. Qaldı ki, sənət haqqında bu saat İrandan çox gözəl olar ki, bir bu dəfə gələndə bir sevincinə, bir şən sözünə gəlmişəm. O da budur ki, bizim Cənub Azərbaycanda, İranda Aşıqlar Birliyi, yəni dövlət səviyyəsində yaranmağa başlayır. Allaha şükür. Ona görə bu da bizim arzumuzdur. Seçildim o birliyin sədri, əsası bu da. Əsası budur ki, sədri də seçilib, 7 nəfər başçılardan seçilib. Biz də istərik ki,
bizim indi orada məsələn Aşıqlar Birliyi olsun, Aşıqlar Birliyindən əlavə dövlətimizin və bizim sənətimizə verdiyi qiymətlər, bu bildir, iniş il, dalbadala ildə müsahibələr, aşıq müsahibələri, muğam müsahibələri, yəni get-bə-get və konsert. Bu il nə qədər Təbrizdə konsertlər oldu. Bu şəxsə mənim özümü sevindiricili bir haldır ki, arzum odur ki, elə bizim də Teyxa sizə qonaq gəlməyək müsahibədə, ya muğamda, musiqidə, hər hansı bir sənətdə. Yəni arzumuz odur ki, siz də bizə elə belə sazlı sözlü qonaq gələsiniz. Və bir dənə də sözü, mən bunu çəkinmədən deyim ki, İranda maşallah olsun, o qədər bu sənət güclü inkişaf eləyib ki, özü də bəlkə şahidi olubsuz. Günü gündən elə bilgilən ki, İran aşıq yetirir. Yəni elə bir mühit, özü də nə gözəlliyə, məsəl üçün səslər, yeni yetmələr. Təsəvvür elə, mən burada hərdən sözüm çəp gələndə beləsi deyirim o loru dildə. Birdən deyirəm ki, siz... Məsələn, muğamın içində bu kişi birdən 53 ilin sənətkarı olanda, bəli, bu təbii ki, bunun yetirdiyi şahidlər, yəni ustad əlindən çıxacaq. Amma oğul odur ki, orada ustadsız yerdə, yəni nə mənada ustadsız yerdə, burada ki, məsələn, belə konservatoriyalar... Burada olan məktəblər sənətlər, yəni orada yox. Bizdə hal-hazır yoxdur. Bəli, sizdə disklərlə kasetlərlə. Olmaya xəstələr, həvəskarlar günü-gündən çoxalır. Və sizə təşəkkür edirik. Vahid müəllim, mənim verişimin qonağı Təbriz aşıqları daha tez-tez gələrlər, daha çox gələrlər, o uzaq yolu daha çox yaxın bilərlər. Nəinki öz Azərbaycanımızın aşıqları. Və ona görə sizə minnətdaram və bizim ötən həftədə Təbrizin ən gözəl aşıqları, Cənubi Azərbaycanın ən gözəl aşıqları bizim proqramın qonağı idi. Novruz Çəməni və Cavad Məhərrəmi bizim verilişin qonağı idi. Novruz da bilirik ki, Cənubi Azərbaycanda adla deyilən aşıqlardan olubdur. Çox həyəla, çox sayılıb ki, verilişdə nə yetirdi, onu tamaşaçılar özü biləcəyəncək. Bugün sizsiz bizim qonağımız. Sizin, biz ötən verilişlərdə də çözmüşük sizin barənizdə. Yəni, tamaşaçılara siz artıq məlum sənətkarsınız. Filmlərə çəkilmişsiniz. Azərbaycanda xeyli bölgələrdə olmuşsunuz. Azərbaycanın el şənliklərində olursunuz. Bununla belə sizin bir muğama, xalq mahallarına da bir həvəsiniz, marağınız yaranır. Yəni, bu sazdan dolayı sanıram ki, muğamda da iş dünyanızı verə bilirsiniz. Mən Çiçək xanım həmişə o sazı oqatıma köhləyəndə həmişə muğamla köhləmişəm. Xüsusən Səgahla yeri gəlmişsən, mən 3 gün bundan qabaq yenə də həmən məktəbdə çağırmışıq deyir, yenə də o bağ olaydı. Həmən məktəbə getdi, mən elə sizin efir vasitəsilə öz dərin təşəkkürümü öz muğam ustadım Qəzənfər Abbasov. Onu bir il bundan qabaq, axırıncı görüşümüz olmuşdu ki, mən 3 gün bundan qabaq ziyarət elədim. Həmən sinifdə, baxdım ki, elə həmən sinifdir, həmən müəllimdə sadəcə tələbələr, həmən tələbələr deyil. Təsəvvür elə, hey müəllim mənə dedi ki, niyə danışmışsan, niyə həməşə ki, aşıq deyirsən, mənə həmi aşıq müğənni deyir. Ki, həmi aşıq müğənni təqdim deyiləyəndə belə deyir ki, gözəl aşıqdır, amma muğama da gəlir. Mən inan, elə kövrə, elə tutulmuşdum ki, heç nə deyə bilmirdim. Elə gözüm o sinifi gəzirdi, o sinifdə olanları, yəni 11 il bundan qabağa xatırlayırdım. Ona da təşəkkür eləyirəm. Nə bilim, onun da zəhməti. O illərdə təşəkkür eləyirik, muğam müəlliminizə də. O illərdə nəyi öyrənmişsiniz? Boğazınız hansı köhdədir? Musiqiçilərimiz nəyə kökləsin? Bir parça, bir muğam parçası verin bizə. Axarınca bir xalq mahnısı verin. Çiçək xanım bədahətən yaxalayır və aşıqlar da belə yaxalayır adətən. Zəhmət olasın, mikrofonu götürün. Gəlin, indi deyə eləyək də. Mən bəyək, Vahid Ustarba necə yaxaladım, heç öz də bilmirdi ki. Bizim üçün bir xalq mahnısı oxuyacaq. Thank you.
gece halvetçe bize sevgili yar gelmişti. Gece halvetçe bize sevgili yar gelmişti. Üzü yaydağda gözü bir albüm hazırla fotolarından, içinde gözyaşı olmasın ama. Ne ağrı, ne acı, ne dert, ne azap, ne de mezar başı olmasın ama. Çiçekler içinde, güller içinde, çiçek gülüşünün şeklini çektir. Çektir ellerinin heraretini, titrek öpüşünün şeklini çektir. Çelen kör sevdalı baxışlarından saçının telinə düz mənə göndər bu dəli sevdanın eşq şərbətini bu tabadəsinə süz süz mənə göndər süz mənə göndər mənə göndər. İçimde ruhumla, baxışlarınla, qəlbinlə təmasda şəklini çəkdir. Təpədən dırnağa bürün sevgimə, sonra bu libasda şəklini çəkdir. Astaca pıçılda sevirəm sözün, sonra çək səsinin şəklini göndər. Mənə saçlarının ətrini yolla, mənə nəfəsinin şəklini göndər.
Çiçəklər içində, güllər içində Çiçək gülüşünün şəklini çəkdir Çiçək əllərinin hərarətini Çiçək öpüşünün şəklini çəkdir Mənə saçlarının ətrini yolla Mənə nəfəsinin şəklini çəkdir Mənə nəfəsinin şəklini çəkdir Şəklini çəkdir Ağlayıp getdim ayar göz yaşı aldım beni Badlara Yaşı Risa var olun. Bu sizin
Bizim verilişdə sizə düşən, sizə düşər vaxt payımız. Gəldik Şəmsi Kəlbəcərliyə. Şəmsi müəllim, vəziyyət nə yerdədir? Ovqat nəyə kökləndi? Çox yaxşıdır. Siz olan yerdə ovqat necə olmalı? Çox gözəl. Bir vaxtı görsənmirsiniz. Və bugün bizim çoxsaylı tamaşaçı auditoriyası olan Duyğulu Könüllər verilişinin qonağısınız. Və bu verilişdə də özünüz bilirsiniz ki, nə qədər sevgi ilə, nə qədər izləyicisi var, baxırlar. Ona görə gəlin bugün elə eləyək ki, elə repertuarı, elə mahnıları, elə ifaları verək ki, bizim tamaşaçılarımız əsla kanal dəyişməsinlər və elə bizim bu ovqatına davam eləsin. Elə isə bu ovqatda davam eləyək. Sizdən nə mahnısı gəlsin? Və ümumiyyətcə, biraz da sizdən bir iki kəlmə açıqlamalar. Musiqi təhsiliniz, müəlliminiz, ustadınız və bax bu sahəyə gəlişiniz hardan qaynaqlandı, hardan gəldi, nəsildə, kökdə, əsildə, kimlərdən gəldi sizə bu sənə? Çox düz buyurursunuz, bəli. Mənim rəhmətli atamın çox gözəl səsi olub, babamın hətta çox gözəl səsi olub. Oradan gendən keçibdi mənə də, məni bu sənətə riyaziyyat müəllimi gətirib. Allah Allah, riyaziyyat müəllim. Riyaziyyatın özündə də bir musiqi tapmalı. Riyaziyyat müəllimim gözəl tərçalan olub, qonşu olmuşuq. Mən zümzümə eləyərdim, o vaxt uşaq idim. Çox gözəl də səsim var idi Kəlbəcərdə. Bəli. Deməli, o bu həvəsi oyatdı mənə görə və bu sənətə özü məcbur elədi ki, sən riyaziyyatı yox, musiqini seçməlisən. Neçə yaşınızdan başladı bu oxumağa və... 6-7 yaşlarından başladım. Gəldi, belə çıxdı. İndi həmən o eşq, o həvəs varmı sizdə o musiqiyə qarşı? Yəni, 6-7 yaşında o dağlarda səsiniz əks-səda verib oxuyarmışsınız o vaxtda. İndi həmin o ovqat, o həvəs. Var, var. O həvəs var. Olmasa, yəqin ki, davam etdirməli. Sonra kimlərdən dərs aldınız, təhsil aldınız? Sonra Asəf Zeynallı adına musiqi kollecində Arif Babayevin tələbəsi olmuşam, ondan dərs almışam. Dəlməmmədli şəhərində 7 il pedagoji fəaliyyətlə məşğul olmuşam. Ən çox bu repertuarınızda nəyə yer verirsiniz? Xalq mahnılarda, bəstəkar mahnılarda, aşıq sayaq mahnılarda nələrdir siz? Xalq mahnılarına, bəstəkar mahnılarına, muğamlarımıza, aşıq mahnılarına, bizim elə doğulduğum Kəlbəcər rayonu aşıqdır. Bəli, sazın köynəyindən çıxmış bir bölgəmizdir və sazı ən çox yaşadan elə bu bölgədir. Bəlkə repertuarınıza gələk, nədən gələk? Yəni, bizə yetirəcəyiniz o musiqilər nədir? Xalq musiqisidir, bəstəkar musiqisidir, aşıq sayağıdır, nədirsə, indi məqam sizindir. Ah!
Teşekkür ederim Şemsi Kəlbəcərliyə və müşayiət edən bu musiqi qrupuna hər birinizə çox sağ olun deyirik. Mən deyirəm ki, bir halda ki, verilişin bu məqamına gəlib çatmışıq açdıq. Bəlkə biz şair qonağı dəvət eləmədik. Mən özümdə güman elədim ki, hər adam bir şeir alaramsa, mən proqramım üçün yetir. O dəm gəlin bizi Mahir müəllim gitarada müşayiət eləsin. Bir sizin şeir boxçanızda neler var onlarda yoxlayaq deyirəm necə bilirsiniz? Kimdən gəlir, nədən gəlir, gəlin yoxlayaq. Ala gözlü, ayrılırsan canından, hər kimi görsən də şikayət eylə. Öldüm getdim, bəlkə yarı görmədim, Kəbəyi köyünü ziyarət eylə. Sən mənim cananım, ruh-i rəvanım, ləvləri şirinim, gönçə də hanım. Bir saat görməsəm tuti zəbanım, apacaq başıma qiyamət eylər. Vaqif bir şeydadır dolanır bağı, xəstədir dərmanı, dilbər dodağın. O alma yanaqlı, güllür buxaqlı, Allah, Allah ben nezerden selamet eyle. Müzik
bir çay kenarında gedek görüşek. Nə yolda dayanaq, nə tin kəstirək. Bizim bu sevgimiz göydən düşüb ki, gəl gedək Allaha kəbin kəstirək. Əllərim ümidin boş cibindədir, quru yaylığım da yaş cibindədir. Xoşbəxtlik dünyanın döş cibindədir. Neyniyək? Dünyanın cibin kəstirək. Gözlərim tor hörür hörümçək üçün. Əl açdım açmamış bir çiçək üçün. Quyuya sallanaq görüşmək üçün. Sonra da quyunun ipin kəstirək. Bizim bu sevgimiz göydən düşüb ki, gəl gedək Allaha kəbin kəstirək. Gəl gedək Allaha kəbin kəstirək. Kəbin kəstirək. Deyirəm başına mən dönüm. Ay Gül Cəzbəri, apardın ağlımı, ay bir yanda dur. Ağlım başdan aldın, ruh da bədəndən, eylədin tarıma. Yar bir yanda dur. Abbasam dövranım, ay belə keçdi. Dolandı ruzucar, ay belə keçdi. Sallandı bir sonra, ay belə keçdi. O səbəbdən dedim, yar bir yanda dur. Qurban deyir, könlüm ruhdan sayrıdır. Nə etmişəm, yarım məndən ayrıdır. Ayrılıq mı çəkib boynu əyilir, heç yerdən görmədim. Düz bənövşəni, heyf ki dəriblər az bənövşəni, yəni o bənövşənin içində çiçək də ola bilər. Ay ellər, sevdiyim o ala gözlüm, çəkir mənliyimi dara nədəndir? Mən onu məzlundan betər sevirəm, o vurur sinəmə yara nədəndir? Ar dərdimi qanmayan da, qanan da, ömür keçir, etibar yoxdur ananda. Bir gözəlin həsrətinə yananda, üz döndərir, kəsir ara, nəvəndir. Bəhlən vətən oğlu, sür zaman atın, ömrün qiyməti yox, alınmaz satın. İlki baldan şirin olan həyatın, axırı dönür, zəhirmara nədəndir. Arz edək ki, heç kimin həyatının axırı zəhirmara dönməsin. Xanım, bir bəndi də icazə versəz, Musa Yaqubdan tək bircə bəndi deyərəm. Sevgi şeiridir. Əyilib qarşında suala döndüm. Bircə alacağım cavaba görə. Allahım heç sənə əzab verməsin, mənə çəkdirdiyin əzaba görə. İsa Qaraxanlı niyə işlətdi onu bilmərəm. Mən qurbaniyə kökləndim, qurbanidən dediniz deyə. Qurbani gözəllərə deyirdi, başına döndüyüm ay Pərizada. Can içində cana vermərəm səni. Neynirəm bostana, neynirəm bağı, yüz bağı bostana vermərəm səni. Dağlarda maralsan, çöllərdə ceyran, ordubat naxçıvan boyuna heyran, tamaşaya gəlir cəmi gülüstan, tamaşaya gəlir cəmi gülüstan, küllü dağıstana vermərəm səni. Qurbanidir can içində can gələ, yaş yerinə gözlərindən qan gələ. Ey cəmalın görməyə Süleyman gələ. Təxti Süleymana vermərəm səni. Təxti Süleymana vermərəm səni. Vermərəm səni. Vermərəm səni.
Senden uzaktayım ay ömrüm günüm, hasret dağım dağım dağlayır beni. Gözlerim set çekir gözüm önüne, ama hayalim bir teher saklayır beni. Mənəm intizardan şələli günüm, yanıram kərəm kəhləli günüm, bu qoca dünyaya gələli günüm, hicran ağı deyib, ağlayır mən. Thank you.
dərdinə bulunsun çara. Sinənə baş qoyum sağalsın yara. Dara tellərimi əlünlə dara. Bu ümid həyata bağlayır məni. Təşəkkür edirik Aşıq İsa sizə. Səsinizə düşdü, kökünüzə düşdü, saz sizə düşdü, siz saza düşdünüz. Ümumilikdə hər şey o kökə düşdüsə, nə xoş. Bu məqamı bizə yaşatdınız. Var olun, təşəkkür edirik. Biz verilişlərə deyim ki, günlərlə, saatlarla məşq eləyib giririk. Hamısı ekspromt yaranır. Biz musiqiçiləri də burada görürük, xanəndələri də burada görürük. Mən bir İhtiraf edeyim da icazə versəz, elə çox istərdim həmi tamaşaçılarımız da bunu yani bizdən qəbul eləsin ki, biz bugünləri, siz təsəvvür eləyin saz da mənim öz sazım deyil. Yəni, bugün bu kollektiv, musiqiçilər bir yerdə gərək siz demişkən saatlarla biz məşq eləyək ki, bir şey çıxardı. Yəni, bunu tamaşaçılar da baxanda bilsin ki, elə biz elə bugünləri çox elə canlı-canlı, əlimizdən nə gəlir, yəni onu eləyirik. Əslində, verişimizin gözəlliyi oldu. Qusuru da olsa bağışlasınlar ki. Verişimizin gözəlliyi oldu ki, biz canlı ifaları yerinə yetiririk. Və səsdə də qüsur olsa, ifada da qüsur olsa, o canlı ifalar olduğuna görə təbii ki, biz məşqsiz giririk. Və Səadət Butağın sözü idi. Bu ümid həyata bağlayır mən. Bizi həyata bağlayan ümidlərin ətəyindən tutub, biz bu anda, bu məqamda da verilişin sonuna doğru yaxınlaşmaq üzrəyik. Mən hər birinizə təşəkkür edirəm, Vahid müəllim, Mahir müəllim. Sizə təşəkkür edirəm. Şəmsi bəy, sizə təşəkkür edirəm. İsa Qaraxanlı, var olun, təşəkkür edirik. Hansı ovqatı yetirə bildiksə, hər halda tamaşaçılarımız yəqin ki, bu verilişdən dolayı o xoş sözləri bizə yetirəcəklər. Və bu təşəkkürlərimin axarında mən vizajım və saç düzümüm üçün mənə əziyyət çəkən Gəncə şəhərində Şahistan Xatayi Prospekt Əlikirdə yerləşən Lokide Solaş Salonu xanımlarına, ustalarına, stilistlərinə təşəkkür edirəm. Hər dəfə verilişdən sonra mənə müraciət edən Çiçək xanım, vizajımız gözəldir, saç düzümümüz bugün gözəldir deyən xanımlar, mən sizə ünvanlanaram ki, hər cür mədəni xidmət həmin salonda sizin üçün var və endirimlər var, saç qaynağı, dırnaq qaynağı, manikür, pedikür və bütün gözəl xidmətlərin hər birindən yararlanmaq üçün Lokide Savaş Salonuna müraciət edə bilərsiniz. Orada ustaların səmimi münasibətindən, gözəl xidmətindən yararlana bilərsiniz. Beləcə verilişin gəlib sonuna çatdıq. Aşıq Veysəl deyirdi, mən gedərəm, adım qalar, dostlar məni xatırlasın. Düyün olar, bayram gələr, dostlar məni xatırlasın. Can bədəndən ayrılacaq, tutmaz bacaq, yanmaz ocaq. Salam olsun, qucaq, qucaq, dostlar məni xatırlasın. Açar solar türlü çiçək, kimlər gülmüş, kim güləcək. Murat yalan, ölüm gerçək, dostlar məni xatırlasın. Dostlar, hər zaman bizi xatırlasın, ümidlərimiz gerçək olsun, arzularımız çin olsun, qələbələrimiz bol olsun, bir olaq, yumruq olaq və Azərbaycanımız üçün daim, bax belə gözəl, şəm musiqilərindən bir bayraq başında cəm olaq.